Lənkəranda istixana şəraitində yetişdirilən xiyarın yığımına başlanılıb. Əsasən yerli bazara çıxarılan məhsulun qiyməti fermerləri qane edir. Lənkəranda istixana şəraitində yetişdirilən tərəvəz məhsulunun əkilinə fevral ayından başlanılıb. Təsərrüfat sahibi Fikrət Məmmədov deyir ki, istixana şəraitində ötən il 3500 xiyar şitili əkib. Əlverişli olduğu üçün şitillərin sayını bir qədər də artıraraq bu il 4500-ə çatdırıb. Hər gündə 150-200 kilo xiyar bazara çıxardıb satma mümkün olur. Qabaqlar 3 manat idi, indi 2 manat 50 qəpik bazarlarda bu xiyarı sata bilirik. Gələcəkdə isə bu xiyar şitillərdən 5500 şəkil yetişdirmək fikrimiz var. Hollandiya sortu olan hər bir şitildən təxminən 3 kilograma qədər məhsul yığılır. Əldə edilən məhsul isə əsasən yerli bazara çıxarılır. Bol tərəvəz əldə etmək üçün düzgün aqrotexniki qulluğun böyük əhəmiyyəti var. Aqrotexniki qaydaların düzgün riayət edilməsi, xəstəliklərə qarşı mübarizənin aparılması, bu kimi tədbirlərin həyata keçirdikdə xiyarda böyük məhsuldarlıq gözlənilir və iqtisadi cəhddən səmərəlidir. İstər Respublikamızın daxili bazarlarında, istərsə də xaricdə də çıxartmaq olar. İstixana şəraitində tərəvəz məhsulunun istehsalı çətin və daha çox vəsait tələb etsə də, məhsul istehsalçıları bu sahənin ənənəvi əkinə nisbətən gəlirli olduğunu bildirirlər. Məhsul yığımı fasilələrlə may-iyun ayına qədər davam edəcək. Elnur Ələkbərov, Rəcəb Hüseynzadə, Lənkəran.